görsən. Traktor 3 kilometr o tərəfdə işləyir. Traktor gəlməsə çətin olacaq getmək. Biləzik görsən. 1 metrə qədər yağıb, qar yağıb. Əlinlə alas şey deyil. Ağzım qazım. Yem traktor gətirim.
Traktor 3 kilometre o tərəfdə işləyir. Aşağıda. Cem gətirəm. Donmayıb. Donmayıb. Biraz odun aparım eve, odun kurtarıp. Ay Allah ayağım. Bir gecənin içində nə qədər qar yağdı.
gibi. Uyum bile sıra. Artık. Çok da dedim ya. Gel ya. Geldiğinde hamdurlar hayamlar. Mama, ayağımlar.
bunda bıktım. Ay mama. Mama tuttum artık. Efendim. Gelsen ne kadar?
gəlməsə çətin olacaq getmək. Qaldıq kənd evində. Bir dənə həyətdə yoxlayın maşını döndərimizi bu tərəfə. Sofrasıyla sütü olur.